Salahlı kənd sakini bildirir ki, dəfələrlə ata nal vuran zaman heyvanın qəfil zərbələrinə tuş gəlib. Belə zərbələrdən qorunmaq və işinin rahatlığı üçün məhz öz ideyası əsasında qurğu hazırlayıb. Vurub bir neçə dəfə vurub. Elə güclü yox, amma vurub. Bunlar qaldırır, bu qalxdıqca at göydə qalır. Yəni atın arasılığı da olmur. Həm rahat durur, tərpənmir. Bu ayaqlarını da ona görə bağlayıram ki, dəmirdir. Yəni vurub özünə zədə yetirməz. Yevlax və ətraf rayonlardan nalbəndə müraciət edənlər çoxdur. 2 aydan bir, 2 ay, 3 aydan bir belədənə gətirib kişinin yanına nallayır. Sağ olsun, dana əlimizin köməkdir, ta çatıb. 4 ayaq da nallanmalıdır, amma ki, biz aran yerindəyik, dana o dərəcədə lazımdır ölü. Yanıb dağlıq yerlərdə bu 4 ayaqdan nallanır, yükə vurulan atlar 4 ayaqdan nallanır. Ramin Hüseynov atların ayaq ölçüsünün fərqli olması ilə yanaşı, dağlıq və aran zonalarının həmçinin yarış və yük üçün istifadə edilən atların uyğun nalları olduğunu deyir. Aran bölgəsində atların daha çox iki qabaq ayaqları nallanır. Gənc nalbəndə müraciət edənlər deyir ki, atlara nal vurulduqdan sonra heyvanın hərəkəti rahatlaşır. Atlara nal vurulması 3 aydan bir həyata keçirilir. Heyvanın 4 ayağı nallanarsa 14 manat, 2 ayağı yarı qiymətə başa gəlir. Aygün Əliyeva, Rahim İbrahimoğlu, Yevlaxdan xüsusi olaraq yenilik gündəlik bilgi paylaşımı üçün.